Ağaya gəldi neçə namə budur niyyətimiz. Ağacan, Kufəyə gəl, tək sənədir beyyətimiz. Gəlməsən, məhv olacaq İslamımız, şəriyyətimiz. Gördü ki, baş-başa zülm ilə qalıb ümmətinə, Rəsulallah balası etdi səfər qurbətinə. Bu xəbər çatdı Şama, düşdü Yezid Vəlvəliyə, çünki əla bələd idi Hüseyn ibni Əliyə. Hiyləgər oğlu düşündü, onu salsın təliyə, öz-özü ilə danışıb, verdi qərar vəhdət elə. Kim ki öz nəfsinə quldur, saraya dəvət elə. Ora çox sayda adam gəldi, çəkin bir neçə at, lənətullahi Ömər Səd, Şimir həm İbn Ziyad. Hamı məhrəmdir bu yerdə, dedilər, yoxdur ki yad. Ey Yezid Maviyə oğlu, dilüvə zəhmət elə, nə səbəbdən bizi yığdın saraya, söhbət elə. Yezid əmr etdi Ömər, dur ayağa ordu götür. Sənə bir şəhr verim, şah kimi get ömrüvü sür. Amma şərt var, şəhərin sahibi olmaqdan ötür. İmamın kəs başını, mülkünü də qavrət elə. Sonra ged rey şəhərində denə şan şöhrət elə. Vaxt o vaxtdır ki xuda xeymey Zeynəb də yanıb. Qanına həm Əli Əkbər, həm Əbəlfəz boyanıb. Yaralı halda Hüseyn qumların üstə uzanıb. Dedi mən un, demərəm gəl mənə sən nüsrət elə, vəli bir söz deyəcəm, dinləməyə qeyrət elədi. Hələ çıxmıbdu başından gecənin mey havası. Necə insanı salır dərdə Ömər, ney havası? Səni də kərv-i bəlaya gətirib rey havası. Rey nədir? Buğdasını dadmaq üçün niyyət elə. Əsəbindən şimirəsdi, Yezidə beyyət elə. Çəkdi şəmşiri Hüseynin sinəsini tapdaladı. Tutdu şəmşirini Zeynəb havada yırğaladı. Elə tutmuşdu ki bərk, şəmşir əlim parçaladı. Dedi bax, öz əməlindən özüvə nifrət elə. Diyəsi sözlərimiz çoxdur, dayan, diqqət elə. Gəlmisən kəsməyə bağışın Hüseynin düşmənisən. Heç tanırsan ayaq altında qalan sinənisən, bu diri Qurandır, bar çıxart çəkmənisən. Ey ədəb anlamayan kəs, Qurana hörmət elə, yarasın bağla, başın kəsmə, ona xidmət elə. Dəymə Zeynəb, məni qoy parçalasın hissələrə. Sən qayıt, çünki gərəksən o yetim körpələrə. Bıraxıb şəmşiri üst tutdu xanım xeymələrə, şəmşiri vurdu mübarək boğaza mürtət elə. Nə dedi Zeynəb o vaxtı? Qulaq az, ibrət elə. Görüm Allah çürüdə canınızı küfəlilər. Bir nəfər tapmaya dərmanınızı küfəlilər. Niyə öldürdüz o mehmanınızı küfəlilər? Daha bundan sonra minlərlə qonaq dəvət elə, küfiyə gəlməyəcək bir daha şəxsiyyət elə. Allahım, bir nəzər eylə bu gecə bizlərə bax.
Hüsen eşqi ilə yanan qəlbidəki közlərə bax. Fatimə dərdinə həmdəm yaşaran gözlərə bax. Elşənin niyyətidir ki, bizə sən rəhmət elə, Hüsen aşiqlərinin mənzilini cənnət elə. Hüsen aşiqlərinin mənzilini cənnət elə. Ya Hüseyin, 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 Hüseyin